İslamov adına 13 nömrəli Uşaq Musiqi Məktəbinə xanəndə müəllimə Səsən Avanuriyə və həmin məktəbin şagirdi, 3-cü növ şagirdi Soltanova Səbinə ilə onlayn dərsimizə başlayıraq. Bugün Bayat Kürt müğamım keçəcək Səbinə ilə oxuyacaq daha doğrusu. Səbinə başlayaq. Sesi düz tut Sabine. Telesme, telesme. Sözlərin düz oxu. Dərk etdi bərq Yasəmən məndə. Tələsmə, Səbinə, tələsmə. Qulağa Səbinə bax. Eydayan. Bax oranı düz tut. Eydayan. Bir də. Yarım ey ayam ayam bahar oldu. Sesi düz tut. Açıldı deste deste bahar. Tələsmə, tələsmə, tələsmə. Tələsmə. Çəmən üstə və eyni surətin ziba kişiyə düşmüş çəmən üstə. Hansı şöbəsi gəldirəndi? Bayat Təcəm şöbəsi. Hı-hı. Nasıl gece tam
Aa, sağ ol. Telesme. Ay sağ ol. Ayağı düz ver Serna bak. Ey da bak oranı düzele. Ey da ya. Ey dar yarım ey ayama tamam senden güzeli telesme etmem gileyim etsem dün düşerem düşerim bak bala gitsem değil. değil ben değil hemen etsem düşerem bala değil ben değil hemen bir Telesme. uçtum çemene bir Uçtum düşsem çemene, düşsem dallarım bunaran bala bala gülden gülden güleme. dallarım bala gülden Telesme. düşsem donarım bala gülden gülemem. Sen git Telesme. Koş sürüp eyleyim bala yüz ah eylemem. eylemen telesme. Koş sürüp eyleyim bala yüz ah eylemem. Koş Koş sürüp sürüp eyleyim eyleyim bala bala yüz yüz ah ah eylemen. Koy koy süp sürüp heyleyim balam. eyleyim bala yüz Yüz ah ah eylemem. heylemen ah. Yaşı da Sebnem.